Davam edək, Şabranın söhbətli kəndində yeni modul tipli məktəb istifadəyə verilib. Fasiləsiz işıq və istilik enerjisi təmin olunan təhsil müəssisəsi 40 şagirdin rahat və keyfiyyətli təhsil alması üçün nəzərdə tutulub. Buranın söhbətli kəndində 40 şagird yerli modul tipli məktəb istifadəyə verilib. Məktəbin açılış mərasimində rayon icra hakimiyyətinin və təhsil şöbəsinin nümayəndələri, məktəbin kollektivi və kənd sakinləri iştirak edib. 5 sinif və digər təyinatlı otaqlardan ibarət olan təhsil ocağında 21 şagird təhsil alacaq. Biz əvvəl 3-də oxuyanda köhnə məktəbdə dərs keçirdik. İndi çox sevinirik ki, təzə məktəbə köçmüşük. Biz söz veririk ki, daha da yaxşı oxuyacaq. Keçmiş məktəb binası bizdə qəzalı vəziyyətdə idi. Böyük çatlar əmələ gəlmişdi, çox təhlükəli idi. Bu, bizim təhsilimizə mənfi təsir göstərirdi, həyəcan hissi keçirdirdi uşaqlar da, valideynlər də, biz müəllimlər də ki, məktəbin bu vəziyyətindən odunla qızdırılırdı məktəb, təhsilimizdə çətinlik yaranırdı. Yeni məktəb binası tikildi. Çox əminik ki, bu bizim təhsilin keyfiyyətinə müsbət təsir göstərəcək. Quraşdırılmasını ötən ilin oktyabr ayında başlanılan təhsil müəssisəsi fasiləsiz işıq və istilik enerjisi ilə təmin olunub. Şabranda son 5 ildə 6 məktəb tikilib ki, bunlardan 3-ü modul tipli məktəblərin payına düşür. Bugün biz sözün həqiqi mənasında ümumiyyətlə Şabran təhsil üçün əlamətdar olan bir gündə yığışmışıq. Bizim söhbətli kəndində yeni modul tipli məktəb binası istifadə verilir. Bu son 5 ildə Şabran təhsili üçün tikilən və quraşdırılan 6-cı məktəbdir. Hal-hazırda 7-ci bir məktəbin tikintisi də davam edir. Bizim Uzunboyat kəndində 286 yerlik təhsil məktəbi tikilir. Yaxşı təmir edilmiş, yaxşı əsaslı təmir edilmiş, yeri gələndə cari təmir edilmiş məktəblərin özləri belə təhsilin keyfiyyətinə çox müsbət təsir edir. Modul tipli məktəblərin üstünlüyü onların az məsrəfli olması ilə yanaşı, qısa müddətdə istənilən reliefdə quraşdırılması, asan daşınması, sinif otaqlarının şagirdlərin sayına uyğun olaraq rahatlıqla azaldılıb artırılmasındadır. Zaur Poladov, Elmar Nəbiyev, Şabran.